Salam əziz abituriyentlər, xoş gördük hər birinizi. Mən Namazov Akademinin Azərbaycan dili və ədəbiyyat müəllimi Günel Nağzadə. Bu gün sizinlə 9-cu sinif abituriyent jurnalından Azərbaycan dili qrammatika suallarının izahına baxacağıq. Qeyd etdim ki, mətn suallarının izahı da tezliklə kanalımızda yerləşdiriləcək. Bunun üçün kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, gələn bildirişlərdən Əvvəlcə xəbəriniz olsun. İndi isə başlayaq suallarımızın izahına. 1-ci sualda qeyd olunur ki, tərkibində o saiti olan, ahəng qanununa tabe olmayan, iki hecalı sözdür. Baxın, bizə 3 məqam istəyir. Tərkibində o saiti olsun, eyni zamanda ahəng qanununa tabe olmayan olsun və iki hecalı olsun. İndi baxaq. Birincisi biz Olimpiada sözünü burdan çıxarıq. Niyə? Çünki baxın bu söz neçə hecalıdır? 4 hecalıdır. Deməli 4 olan variantlarımızı çıxaq. Ümumiyyətlə o saitinin tələffüz məsələsinə gəlin diqqət yetirək. Biz qeyd edirik ki, rus Avropa mənşəli sözlərdə bəzi sözlər var ki, o ilə yazılır, ay ilə tələffüz olunur. Bəzi sözlər var, o ilə yazılır, elə olduğu kimi tələffüz olunur. Əgər onun üzərinə vurğu düşürsə, tələffüzdə o olduğu kimi qalır. Məsələn Opera sözünə baxaq, o çirk sözünə baxaq. Baxın, o çirk sözündə vurğu hardadır? O çirk vurğu birdədir. Biz bunu necə tələffüz edirik? Elə oçq formasında da tələffüz edirik. A çirk demirik ki buna. Deməli onun üzərinə vurğu düşəndə o olduğu kimi qalır. Opera. Düzdür, bu bütün sözlərə aid etmək olmaz. Məsələn, orada okean sözü istisnadır. Noyabr, oktyabr sözləri istisnadır ki, noyabr, oktyabrda vurğu o-ya düşmür, amma o olduğu kimi tələffüz olunur. Əsasən o vurğulu olanda o kimi tələffüz olunur. O vurğusuz olduqda isə o a kimi tələffüz olunur. Məsələn, proqram sözünə diqqət yetirərək proqram yazırıq, tələffüzdə necə tələffüz edirik buz bunu? proqram formasında tələffüz edirik. Vurğu hardadır? Vurğu A-nın üzərindədir. Baxın, vurğu burada o saiti, birinci o saytı vurğu qəbul etmədiyinə görə, vurğu qəbul etmir. Deyilə tələffüzdə nəyə keçib? A-ya keçib. İndi baxaq. Konfet sözü necə tələffüz olunacaq? Konfet formasında. Baxın, vurğu burada sondadır. O nəyə keçəcək? A-ya. Dedi ki, o vurğusuz olanda A kimi tələffüz olunur. Deməli, konfet sözündə tələffüzdə olur konfet. Tələffüzdə A səsi var. O səsi yoxdur. Biri çıxırıq. Bir olan variantları çıxaq. Orden sözü vurğu hardadır? O-da. Necə tələffüz edəcək biz bunu? Dedik ki, o vurgulu olanda o kimi tələffüz olunacaq. Orden formasında tələffüz olunacaq. İndi gəlin görək bütün şərtləri ödəyirmi? O saiti var, ahəng qanununa tabe deyil, bəli, həm qalın var, həm incə var, həm də ikecaldır. Şərtimizi ödədi, ikini götürürük. Ob'yekt sözü. Biz ob'yekt yazırıq. Bu sözü necə tələffüz edir? Ob'yekt formasında tələffüz edirik. Deməli, baxırıq ki, bizim bu sözümüzdə o səsi yoxdur. Ona görə 3 olan variantları da çıxırıq. 3 olan variantları çıxdıq. Aha. İndi baxaq Olimpiyada sözü. Olimpiyada həm iki hecalı deyil, həm də o saytı yoxdur. Olimpiyada formasında tələffüz edirik. İndi ofis sözünə baxaq. Necə tələffüz edirik? Vurğu hardadır? ofis o nun üzərində görürsüz vurğu o nun üzərindədir deyə o olduğu kimi tələffüz olunur. Ahəng qanununa tabedir, hamsinin iki hecəlidir. Hər üç qeyd olunan şərti ödədiyinə görə cavabımız olacaq 2 və 5. Yəni D variantı. İndi keçək növbəti sualımıza. Qeyd olunur ki, hansı sözlərə ön şəkilçi artırsa, tərkibin təhlil sxemi leksik şəkilçi kök yenə leksik şəkilçi sxeminə uyğun gəlir. Gəlin baxaq. Məzəli söznə Bura biz artıra bilərik e, məzə bi, ba məzə sözü baş şəkilçisini artıra bilərik, ön şəkilçisi. Amma ba, ba məzəli sözü bizim dilimizdə yoxdur. Ona görə bura biz ön şəkilçi artıra bilmirik. İndi keçək ikinciyə, razılıq sözü. Bunu əvvəllər ön şəkilçi olaraq na-nı artıra bilərik. Düzdürmü? Narazlıq na ön şəkilçi, razı sözün kökü, lq leksik şəkilçi. Deməli ikisini götürək ikini qeyd edək burda. 3-cü laqeyt sözü. Onsuz da burda sözün kökü qeytdir. La da ön şəkilçidir. Bir də bir də ön şəkilçi artırmaq olar mı? Olmaz. Deməli 3-ə bu sxema uyğun gəlmir. Qeytdən də sonra leksik şəkilçi gəlsəydi, olardı hardasa, amma bizə deyir ön şəkilçi artırıcı, yəni olmasın, özümüz artıraq. Ona görə 3-ə çıxırıq baxırıq 4-cüyə. Nəciblik sözü. Nəciblik sözünə artıra bilərik na-nəciblik. Baxın, na-nəciblik. Nəcib sözün kökü, na ön şəkilçi, lik də son şəkilçi. Artırdıq, sxemə uyğun gəldi. Deməli 4-ü də götürək. Mərcəsinə. Bura artıra bilərik biz na-mərcəsinə. Mərc sözün kökü Na ön şəkilçi, cəsinə də zəif düzəldən vurğu qəbul etməyən şəkilçi. Sxem uyğun gəldimi, gəldi. 5-i də götürürük. Meşalik süzlənə ön şəkil çartırarıq, artıra bilmərik. Altına çıxırıq. Deməli cavabımız olacaq 2 4 5, yəni E variantı. İndi isə keçək növbəti sualımıza. Hansı söz yeri dəyişdirilərək nöqtələrin yerinə əlavə olunsa, Eyni sual açır, amma qrammatik mənası dəyişir. Ümumiyyətlə qrammatik məna dedikdə nə nəzərdə tutulur? Qrammatik məna sözün hansı nitq hissəsinə aid olması nəzərdə tutulur. İndi gəlin baxaq görək Atlet bir sırayışla hündür maniyeni cəld açdı. İndi biz nöqtələrin yerinə bu qeyd olunan rəqəmlərlənə sözlərdən gətirib dəyişməliyik. İndi burada doğru cavabımız cəld sözü olacaq. Niyə? O dəqiqə baxan kimi görürük. Biz bilirik ki, cəld sözü həm sifət kimi işlənə bilər, həm zərf kimi işlənə bilər. Məsələn, desəm ki, cəld adam, burada cəld adam sözündə cəld nədir? cəlt sifətdir çünki özündən sonra isim gəlibdir. Cəlt açdı deyəndə cəlt artıq burada nədir? Zərfdir. İndi mən burada cəlt sözünü gətirib bura nöqtələrin yerinə qoysam, atlet cəld bir sırayışla hündür maneyni cə hündür maneyni açdı cəldə gətirdi qoydu bura cəld sırayış necə sırayış cəld sırayış gördüyümüz kimi artıq burada cəld bura gələndə nə olacaq sifət olacaq deməli elə cavabımız olur e variantı keçək növbəti sualımıza idi imiş köməkçi sözlərinin yəni hissəciklərinin qoşula bildiyi təsriflənməyən feilləri müəyyən edin Əslində məənfi fellərimiz hansılardı? feili sifət, feili bağlama və məsdər. Təsriflənməyən ümumiyyətlə nə deməkdir? Təsriflənməyən, dəyişməyən deməkdir. Nəyə görə dəyişməyən? Şəxsə görə, zamana görə və kəmiyyətə görə. Birinci biz burdan təsriflənməyən feilləri seçək. Baxaq, oxumaq sözü təsriflənməyən feildir. Danışır təsriflənən feildir, çünki zaman şəkilçisi var. Gəzərək, gəzmək, gəzərkən daha doğrusu, gəzərək. Gəzmək sözün kökü gəzərək feili bağlamağın şəkilçisi. Aha, bu da təsriflənməyəndir çalışar, çalışmaq sözün kökü, çalışar qeyri-qəti gələcək zaman şəkilçisi, döyüşən, döyməkdən döyüşmək, döyüşməkdən döyüşən feili sifət. A, deməli təsriflənməyən formaları seçdik 1, 3, 5. İndi bizə lazımdır idi, imiş köməkçi hissəcikləri ilə işlənməsi. Biz bilirik ki, feili bağlama, feili bağlama idi, imiş hissəcikləri ilə işlənə bilmir. Biz işlənə bilər, təsriflənməyənlərdən əmsələr, bir də fel sifət. Məsələn, arzusu oxumaq idi, döyüşən idi. Gördüyümüz kimi cavabımız olacaq. 1 1-də 5, yəni A variantı. Baxaq növbəti sualımıza. Nümunələrin ilk sözünə əsasən uyğunluğu müəyyən edin. Baxın, nümunələrin ilk sözünə əsasən. Baxaq, danışanın ifadə etdiyi fikrə münasibət bildirir söhbət nədən gedir? Söhbət modal sözlərdən. <laughs> Mənsub olduğu nit hissəsini neçə, nə qədər, hansı suallarına cavab verə bilər. Söhbət nədən gedir? Saydan. Deyirsiz, aha, hansı, necə olur? Biz bilirik ki, sıra sayları neçənci sual ilə yanaşı neçə suala da cavab verə bilər. Məsələn, 5-ci mərtəbə, neçənci mərtəbə, həmçinin hansı mərtəbədə deyə bilərəm. İndi baxaq uyğunlaşmaya. Burada deyir ki, məncə çalışsan çox şeyə nail ola bilərsən. Baxın, burada görürük ki, məncədən sonra vergül yoxdur. Yəni burada məncə burada cacə qoşmadır. Yəni mən qədər çalışsan çox şeyə nail olarsan. Gördüyümüz kimi ilk sözümüz nə modal söz deyil, nə də say deyil. Ona görə A-nı çıxırıq, heç birinə uyğun gətmir. B-yə baxaq. Səncə hər şey yoluna düşür. Burda sən cənədi, danışanın ifadə etdiyi, fikrə münasibət bildirən modal sözümüzdür. Deməli B gedəcək birinciyə. Baxaq, çox çalışmaq bizi hədəfə yaxınlaşdırar. İndi burda çox sözü bildiyimiz kimi çox sözü həm sait kimi işlənir, çox sözü həm zərf kimi işlənir, həm də ədəd kimi. Çox sözündən sonra isim gələrsə Çox orda nədir? Çox saydır. Məsələn, çox adam deyəndə, çox sözü burada saydır. Çox sözündən sonra fel gələndə, çox sözündən sonra fel gələndə Çox sözü orda zərfdir. Məsələn, çox oxumaq deyəndə artıq görürük ki, çox burada nədir? Çox zərfdir. Və ya da çox çalışmaq. Deməli, burada çox zərfdir. Bir də çox ədət var. Çox nə zaman ədət olur? Yadımızda saxlaq ki, çox sözündən sonra sifət gələndə çox sözü orda ədət mövqeyində çıxış edir. Məsələn, deyirəm ki, çox maraqlı kitab. Baxın, çox maraqlı kitab. Orda çox nədir? Ədətdir. İndi baxaq D variantına. Çox kitab oxumaq Hələ çox öyrənmək demək deyil. Burada baxın, çox kitab, özündən sonra nə gəldi? İsim gəldi. İsim gələndə saydır. Deməli bu saydısı hara gedəcək? İkinciyə. Qeyd edirik D-ni bura. Sanki həyat yenidən başlayır. Sanki nədir? Sanki modal sözdür. Deməli bu da gedəcək birinciyə. Sanki bənzətmə, müqayisə bildirən modal sözümüzdür. Bəs deyirik ki, modal sözlərdə vergül olur. Modal söz əvvəldə gələndə öz dən sonra, ortada gələndə, hər iki tərəfindən, sonda gələndə isə özündən əvvəl vergül olur. Amma biz bilirik ki, bənzətmə, müqayisə bildirən modal sözlər var ki, sanki, guya, guya ki, elə bil, elə bil ki, bunlarda vergül olmur. Deməli, cavabımız olacaq. 1-ə uyğunlaşdıraq. 1-ə oldu B, 2-yə isə D. Yəni E variantı. Keçək növbəti sualımıza, 6-cı sualımıza. Qeyd olunur ki, təkicalı sözlərin birində qarşılığı olmayan samitlərin sayı daha çoxdur. Aha. Güllə sözünə diqqət yetirək. Güllə sözündə 2 samitimizin qarşılığı yoxdur. Ümumiyyətlə qarşılığı olmayan samitlərimiz hansılardır? L, M, N, R. Er. Bunlar cingiltili samitlərdir, sonor samitlərdir, bunların qarşılığı yoxdur. Bir də H samiti var ki, bu da kars samitdir. Bunun isə cingiltili qarşılığı yoxdur. Yəni nəticədə belə dilimizdə 5 samitin qarşılığı yoxdur. İndi güllə sözündə G-nin qarşılığı nədir? K. 2 dənə samitin qarşılığı yoxdur. Rəsm sözünə baxaq. Burada da 2 samitimizin qarşılığı yoxdur. R, er, M C-nin qarşılığı Z-dir. Şirif sözünə diqqət yetirəy. Şirif sözündə bir samitimizin qarşılığı yoxdur. Ş-nin qarşılığı J, F-nin V, T-nin D. Aha. İndi baxaq film sözünə. Film sözündə iki samitimizin qarşılığı yoxdur. F-nin V kimi qarşılığı var. L və M-in qarşılığı yoxdur. Həl sözünə diqqət yetirdikdə görürük ki, burada işlənən hər üç samitin qarşılığı yoxdur. Deməli cavabımız elə hansı variant olacaq? E variantı. Çünki bizə deyirdi ki, Hansı təkəcalı sözdə qarşılığı olmayan samitlərin sayı daha çoxdur? İndi keçək 7-ci sualımıza. Hansı sözün yalnız qrammatik mənası var? Biz bilirik ki, dilimizdə Asosnit kisələrin həm leksik həm qrammatik mənası var. Köməkçi nitkisələrin şəkilçiləri isə yalnız qrammatik mənası var. İndi bizə deyirsə söz. Söz deyilsə burada söhbət köməkçi nitkisəsindən gedir. Baxırıq A variantına. A sözü. Bilirik ki A həm isimdir, həm də A nidadır. Qrammatik omonimliyə malikdir. Məsələn, ahın dağlara desəm, burada ah nədir? İsimdir. A Birdə nida kimi işlənə bilər. Məsələn, ah, əlimi kəsdim. Burda nida kimi işlənir. Deməli bu sözün isim kimi işlənən məqamında leksik mənası var. Ona görə A variantını çıxıram. Keçirəm B variantına. Tərəf sözü. Tərəf baxın, bir isim kimi var. Məsələn, üçbucağın tərəfi, bir də tərəf evə tərəf desəm qoşma. Deməli isim olanda onun leksik mənası olacaq. B-ni də çıxıram. Ora sözü ora, bura zərflərdir. Zərfin də bildiyimiz kimi leksik mənası da var, qrammatik mənası da var. Sonra sözünə diqqət yetirək. Sonra bildiyimiz kimi həm zərfdir, həm də sonra qoşmadır. Baxın, ə, desəm ki, səndən sonra o gəldi. Burda sonra nədir? Qoşmadır. Əvvəl düşün, sonra cavab ver. Burda sonra nədir? Zərfdir. Deməli bu da hər iki mənada işlədə bilərik ötrü sözü. Bilirik ki, ötrüdü, üçündü, xastdı bu sözlər ancaq qoşma kimi işlənir və bunların leksik mənası yoxdur. Cavabımız olacaq E variantı. İndi keçək növbəti sualımıza. Sadə sözlərdən ibarət cürgəni müəyyən edin. Hər iki söz sadə olsun. Sevda sözü bildiyimiz kimi sadə sözdür. Amma bike sözü düzəltmədir. Bike Aha, ön şəkilçimiz var. A getdi. Dəf sözü Dəf, sadədir, dəmkeş isə düzəltmədir. Dəmdən dəmkeş. Keş həm isim düzəldən şəkilçidir, həm də keş sifət düzəldən şəkilçidir. Burada isim cədi. Dəmkeş, azarkeş, qayğıkeş olanda isə sifət düzəldəcək. Deməli B variantını çıxdım. Baxıram C variantına. Dalaq sözü sadədir. Yelkən yeldən yelkən. Burda da düzəltmə sözümüz var. C variantında çıxırıq. Kələk sözü sadədir, müjdəçi sözü. Müjdədən müjdəçi düzəltmə sözümüz var. D-ni də çıxırıq. Bayır sadə sözdür, dünyəvi də yenə sadə sözdür. Baxın, dünya deyə bir sözü yoxdur dilimizdə. Vi şəkilçisi artırılan bəzi sözlər var ki, baxın, dünyəvidir, kimyəvidir, bu sözlər quruluşca əşyəvidir, necədir? Sadədir. Sözün kökünə təsir edir bu şəkilçilər. Sözün kökündəki samit dəyişib. Yenə də biz bunu sadə götürürük, çünki dünya deyə bir sözümüz yoxdur. Amma ailəvi sözü olsa, bu başqa məsələ. Bax burda ailə, ailəvi burda ayrıca leksik şəkilçi və düzəltmə söz kimi çıxış edəcək. Deməli cavabımız olacaq burda E variantı. Hər ikisi sadə sözdür. İndi keçək 9-cu suala. Düzəltmə feilin xəbər şəklində işləndiyi nümunəni müəyyən edin. Deməli həm düzəltmə fel olsun, həm də xəbər şəklində olsun. Xəbər şəklinin qeyd etmişdik ki, öznə məxsus xüsusi bir şəkilçisi yoxdur. Xəbər şəkilinin göstəricisi nə idi? Zaman şəkilçiləri. Aha, indi baxaq A variantına. Görüşməli. Sözümüzün kökü nədir? Görmək. Görməkdən görüşmək, görüşməli, görüşməli feili sifətli ola bilər. Görüşməli, görüşməlidir adətən vacib şəkli olacaq. Görüşməlidir. Nə etməlidir? Görüşməlidir. Burda malı məlidir, vacib şəkli. A variantını çıxıram. Görüşərsə Görüşərsə sözünə gəlin baxaq. Sözün kökünədir görmək. Görməkdən görüşmək. Görüşər qeyri-qəti gələcək zamanın şəkilçisi. Sasədə burada isədir. Burada zaman şəkilçisi var. Söz düzəltmədir. Elə cavabımız Bdir. Digər variantlara baxaq. Görsəydi sözün kökü nədir? Görmək. Görsə sasə burada olacaq şərt şəkli. D di olacaq. Bu şərt şəklidirsə, bu şərt şəkli isə D di burada olacaq idi hissəci. Deməli, C variantında çıxır. Bu hansı şəkildir? Şərt şəklidir və sadədir. Görünsə sözünə diqqət yetirərək görməkdən görünmək, səsədə burada nə olacaq? Səsədə şərt çəkilinin şəkilçisi. D variantını çıxıram. Mənə xəbər şəkli istəmişdi görəsi imiş. Sözün kökünədir görmək. Görəsi asəsi lazım şəkilinin şəkilsi mış da imişin qısaldılmışı. Deməli bu variant da çıxıram. Məndən xəbər şəkil istirdi və düzəltmək istirdi. Cağımız oldu B variantı. İndi keçək 10-cu suala. Hə, bura birdə qayıdım. Şagirdlər burada nəyi çaşdıra bilərlər? Burda mişi çaşdıra bilərlər ki, məsələn, miş burda niyə zaman şəkilçisi deyil, imişdi. Ona görə burdadakı miş zaman şəkilçisi deyil, çünki yadda saxlayın, bir dənə, bir dənə felin şəkilləri içərisində xəbər şəkilidir, çə, xəbər şəkilidir, ki, zaman şəkilçisi qəbul edir, amma yerdə qalan şəkillər, yerdə qalan şəkillər Zaman şəkilçisi qəbul etmir. Siz onlarda imiş görəndə, də görəndə şəkillərin şəkilçisindən sonra onları siz hissəcik götürün. Aydındırmı? İndi keçək 10-cu sualımıza. Hansı bənddə sual ədatı sual cümləsində işlənməyib? Və məqsədlə şəkildə burada durğu işarələri buraxılıbdır. Sual ədatı Tha bənim mürəkkəb cümlənin tərəflərində işlənəndə bəzi məqamda suallıq məzmunu ifadə etmir. İndi gəlin baxaq variantlara. Səndəmi bu sözlərə inandın? Baxın, sualdır. Səndəmi inandın? A variantını çıxıram sual cümləsindədir. Bəs sən kitabı, dəftəri hara qoydun? Bəs var? Bəs sən kitabı, dəftəri hara qoydun? Sualdır. Ayrılarmı mumi var könül canlan Azərbaycan Azərbaycan Burda da yenə sual cümləsi düzdür. Retorik sualdır, bədii sualdır amma yenə də sual cümləsidir. Evə gəldimi dərs oxuyacaq. İndi baxın. Evə gəldi mi dərs oxuyacaq bu təbirlə mürəkkəb cümlədir. Burada tərəfləri mimi bağlayır, amma suallıq məzmunu yoxdur. Sual ədədi var, amma sual cümləsində işlənməyibdi. Deməli cavabımız olacaq B variantı. Nə güldür, nə çiçəkdir, nə də bülbül. -bül -bül. Burada gördüyümüz kimi nə, nə də nədir bu? bağlayıcısıdır. Heç burada ədət yoxdur. Nə bağlayıcısıdır? İnkar bağlayıcısı. Yeri gəlmişkən qeyd edək ki, inkar bağlayıcısı işlənən cümlənin xəbəri təsdiqlid olmalıdır. Çünki bir cümldədə iki inkar olmaz. Bir də ba inkar bağlayıcılarının bağlı onu qeyd etdim ki, sizə inkar bağlayıcısı, inkar bağlayıcısını əgər bir cümldədən çıxarsa, cümlənin məzmunu dəyişir. Məsələn, deyirəm ki, Əli oxumayan bir şagirddir. Onun haqqında valideynlərinə məlumat verirəm. Deyirəm Əli nə yazır, nə oxuyur. Yəni şikayət edirəm Əli haqqında. İndi baxın, burada nə nədələri çıxartsaq, Əli yazır, oxuyur. Gördüz? Cümlənin məzmunu tamamilə dəyişdi. Belə, bu günlük bu qədər. İnşallah növbəti ə, video izahlarımızda biz mətn testlərinin də izahını sizlər üçün yerləşdirəcəyik. Sağ olun, hələlik. Növbəti video izahlarımızda görüşənədək